Hər kəsin pula ehtiyacı var. İnsanlar daha çox qazanmaq və daha yaxşı həyat tərzi yaşamaq istəyir. Bir çoxları bunu öz zəhməti ilə, bəziləri isə daha rahat yol seçərək dövriyyədə olan pulların saxtasını çap edərək bir müddətlik varlı olur. Bugün sizlərə saxta pullar necə və hansı üsullarla hazırlanır və dünyada nə qədər saxta pul var, onlar haqqında məlumat verəcəyik. Xarici medianın araşdırmalarına görə, dünyada işbazlar daha çox 20 dollarlıq saxta əskinazlar kəsməyə üstünlük verirlər. Eyni zamanda dövriyyədə 1 dollarlıq saxta əskinazlara da çox rast gəlinir. Bunun səbəbi kimi qeyd olunur ki, dəyəri az olan əskinazlara alış-veriş zamanı bir o qədər də diqqət edilmir. Yəni, qarşı tərəf çox az hallarda pulun saxta olub-olmamasını yoxlayır. Nəticədə isə həmin əskinas pulun həqiqiliyini yoxlayan aparata və ya banka gedənə qədər dövriyyədə qalır. Saxta pulun banka çatması ilə onun dövriyyədən çıxması baş verir. Çap aparatlarının və digər bu kimi texnologiyanın inkişafından sonra dövriyyədə saxta pullara daha tez-tez rast gəlinir. Bunu önləmək üçün bəzi aparatlara xüsusi sistemlər də quraşdırılıb. Belə bir əhvalat da var ki, Cambridge Universitetinə Xerox markalı rəngli çap aparatı gətirilib. Tələbələrdən biri aparatı yoxlamaq üçün dərhal cibindəki pulu daxil edərək çap etmək istəyib. Lakin aparat pulun surətini çıxarmayıb. Əvəzində saxta pulun qeyri-qanuni olması ilə bağlı xəbərdarlıq çıxıb. Bu baxımdan ekspertlər hesab edirlər ki, Avropada və Amerikada demək olar ki, saxta pul kəsiminin qarşısı alınıb. Eyni zamanda insanların artıq ödənişi kart vasitəsilə etməyə üstünlük vermələri də, necə deyərlər, saxta pul kəsənlərin bazarını öldürüb. Buna görə də hazırda dünyada saxta pula daha çox Afrika ölkələrində rast gəlinir. Ümumilikdə isə saxta pul çapına mane törətmək üçün mərkəzi bankların hansı texnoloji tədbirlər almaları hələ tam olaraq bilinmir. İşbazlar proqramlarla düzəltdikləri gerçək pul surətini müxtəlif maddələrə salaraq, məsələn qəhvə, yumurtağı və s. bir qədər keyfiyyətini və rəngini dəyişirlər. Nəticədə isə eyni nömrəli saxta pullar yaradırlar. Bildirilir ki, dünyada təxminən 200 milyon saxta dollar dövriyyədədir. Dünyada cəmi 800 milyard dollar kağız pulun dövriyyədə olduğunu düşündüyümüzdə bu yetərincə böyük rəqəm sayılır. Saxta pulu ilk ələ verən orijinal pulla eyni maddədən ibarət ola bilməməsidir. Buna görə də saxtakarlar çıxardıqları saxta pulu barlarda, restoranlarda, müştərilərin ən sıx olduğu saatda kassaya verirlər. Bildirilir ki, Avropada bir çox fast food restoranı bu səbəblə 20 dolların üzərindəki banknotları qəbul etmir. Bir məqam da var ki, saxta pul alov kimidir və düşdüyü yeri yandırır. Kimin əlində tutulursa, onun üstündə qalır. Bu işin kökünü araşdırdıqda, problemin başlanğıcının daha qədim dövrlə bağlı olduğunu görmək olur. Belə ki, iddia olunur ki, 18-ci əsrdə İngiltərə-Amerika çəkişməsi dövründə ingilislər saxta dollar kəsərək Amerika iqtisadiyyatını söktürməyə çalışıblar. Hər nə qədər kağız pul desək də, əslində pul kağız deyil. Amerika dolları 1879-cu ildən bəri kətan pambıq qarışığı bir maddədən hazırlanır. Həqiqi Amerika dollarının tərkibində 25% kətan və 75% pambıq var. Həqiqi dollar istifadəsindən asılı olaraq müəyyən bir müddət sonra yararsız hesab edilərək dövriyyədən çıxarılır. Təhlillərə görə ən qısa ömürlü əskinas 1 dollardır. Bu pul çox istifadə edildiyi üçün təxminən 18 ay sonra dövriyyədən çıxır. 50-100 dollarlıq əskinaslar isə təxminən 9 il dövriyyədə qala bilir. Pulların yalnız 4000 dəfədən artıq qatlanıb açıldıqdan sonra cırıla biləcəyi söylənilir. Saxta pulun hazırlanması ilə bağlı dövlətlər səviyyəsində çox böyük cəzalar tətbiq olunur. Dünya səviyyəsində saxta pullar içərisində ən çox rast gəlinən dollardır.
ölkədən asılı olmayaraq harada şəraiti qura bilirlərsə, orada saxta pulun hazırlanmasını həyata keçirirlər. Daha çox hazırki dövrdə Ərəb, Afrika ölkələrində bu cür saxta pullara rast gəlinir. Vaxtı ilə İraqda çap olunan saxta dollar ən yaxşı saxta dollar hesab olunurdu. Çünki əslindən bir o qədər də seçilmirdi. İqtisadiyyatı çöktürmək üçün çap olunan saxta dollarlar isə tamamilə başqadır. Onun çox çətinliklə gerçəyindən seçmək olur. Pulda 4 mühafizə sistemi olur. Onlardan birincisi, adi insanların müəyyən etmələri üçün olan və pulu tərpədəndə rəngi dəyişən işarədir. Digərləri isə aparatlar və xüsusi işıqlar vasitəsilə müəyyənləşdirilir. Azərbaycan saxta dolların yayılması üçün o qədər də əlverişli yer deyil. Çünki xarici valyutanın miqdarı və əhalinin sayı azdır.